insan ömrünün torpaqda təsviridir. Uzunu var, qısası var. Bəzən üzərində getdiyin zaman səni yar yolda qoyub qırılanı var. Yol var gedəndə səni çaşdırır. Yol var, o səni özünə alışdırır. Yol var, Kəbədən də müqəddəsdir. Yol da var, sonuna ayrılıq kəsmişdir. Bizim ömrümüz yollara verilən nəzir kimidir. Hər gün misqal-misqal kəsib yollara həsr edirik. Əvəzində isə yollar bizə bir çimdik xatirə saxlayır. Hər keçdiyimiz yoldan, hər bir çığırdan bir çimdik xatirə. Sonra da yollardan yığılan xatirələr bir qalaq saralmış kağız parçasına çevrilir və yanaraq bizim başqa gedəcəyimiz yollara işıq salır. Bu yollardan indi yüzlərlə, minlərlə adam keçir. Bu yollardan indi min arzu, min istək keçir. Bu yollardan indi xoşbəxtlikdən qanad açıb uçmaq istəyən, sevincdən coşub daşan, kədərdən başını itirən, qəmdən özünə yer tapa bilməyən yüzlərlə, fərqli-fərqli adamlar keçir. Keçir arzusu nakam qalanlar. Keçir yığın-yığın arzulara çatmaq istəyən insanlar. Görəsən, hara tələsirik ki? Baxın, bu yol Naxçıvandan bizi Sədərəyə aparır. Bu yollarla əvvəllər biz İrəvana, Göyçəyə, Dərələyəzə gedərdik. Amma bizi doğma torpaqlara aparan bu yolları xain düşmənlər neçə illərdir ki, bax, düz burada, Arazın sahilə yaxınlaşdığı yerdə bağlayıblar. Orada bizim yolumuzu gözləyən, yurt yerlərimizdən xəbər gətirənsə, bax, bu səmada uçan azad quşlardır. Onlar da ki, danışa bilmir. Həsrətdən gülü çiçəyi solan yerlərdən, məzarlarından çıxaraq doğma torpaqlarda övladlarının yolunu gözləyən ata-babalarımızın ruhlarından xəbər gətirmişik deyə bilmirlər. Baxın, hələ də bu yolun üstü ilə Otaya, İrəvana, Qarabağa boylanan
millərlə göz baxır. Bu yolsa 70 illik həsrətin bitdiyi yerdə. Arazın o tayında Ümid körpüsünün qardaş Türkiyə torpaqlarına birləşdiyi yerdən başlanır bizim qardaşlığımız. Qardaşla, dostla yola çıxanda nə yollar darıxdırıcı olur, nə də söhbət. Dostun saldığı yol dostun qəlbindən keçir. O qəlbdəki yollar birləşir, o yollar ayrılığa gedə bilməzlər. Baxın, buradan keçən yollar İstanbulda birləşir. Oradan, İstanbuldan başlanan yollar Bakıdan, Astanadan, Bişkekdən, Aşxabaddan, Kərküşdən keçərək Naxçıvanda kəsişir. Əslində, türklərin saldığı yollar bugün yaşadığımız dünyanın bir çox yerlərində türkün yolunu gözləyirlər. Həmin yollar çox uzundur. Bu yolların sonu səmalarda ruhların üst tutduğu yerdə bitir. Bu yol isə bizi müqəddəs Əsab-ı Kəhf ziyarətgahına aparır. Keçmişlə bugünün birləşdiyi müqəddəs yol. Şərqə, Ordubada doğru yol alsaq, təbiət mənzərələrinin ağuşuna düşəcəyik. Biraz şimalda dağların, biraz cənubda isə Arazın qonağı olacaq.
Yollar sualdır, tapmacadır. Yollar arzuların qovuşduğu müqəddəs məkandır. Bizim ömrümüzdən keçən yolların çoxunda qırılmış xatirələr var. Çoxunda didərgin, çoxunda dalğın, çoxunda amansız faciələr var. Yollar sular kimi pakdır, təmizdir. Bizi arzulara yollar aparır. Bəzən bir arzu ilə çıxılan yoldan sonra yüz minlərlə arzu boylanır. Yollar bir sualdır həyatımızda. Əvvəli olsa da, sonu bilinmir. Yolların çoxunu asfalt örtsə də, amma altındakı kədər silinmir. Bir vaxt ayaqyalın keçilən yoldan indi təmtəraqlı maşınlar keçir. Yollar insanlara yaman bənziyir. Hər bir yol özünün yolçusunu seçir. Təkcə burada, Naxçıvan şəhərində minlərlə bir-biri ilə kəsişən yollar var. Şəhər böyüdükcə, yollar da artıb çoxalıb. Mərkəzi yoldan şaxələnən yolların özü də bir neçə qol ayrılır və biz hər gün bu yollardan bir neçəsini kəsə-kəsə evdən işə, işdənsə evə tələsirik. Hər gün bizi bu yol kənarlarında tanış simalar, yaxın yoldaşlar salamlayır, yola salırlar. Bəzən adamların üzünə dik baxır. Onların üz gözündəki əhval-ruhiyyəni oxumağa çalışırıq. Bəzənsə içimizdəki qalaq-qalaq problemlərə çözüm axtarırıq. Biz beləyik. Təbiətdən belə yaranmışıq. Məğrur olduğumuz qədər də həlimik. Kövrəyik. Bir sözün vurduğu yaranın yerini sağalda bilməyəcək qədər acizik. Biz bəzən yığın-yığın dərdləri uzun-uzun yollara yükləyirik. O yollara ki, o yollardan minlərlə adam keçir və onlar da hər gün kənar düşüncələrin, yad dərdlərin təsirinə məruz qalırlar. Yollar da insan kimidir. Yoldaşları çox olanda sıxılmırlar. Biz də yolların həsrəti bitsin deyə onlara yol yoldaşı olur.
onların yarıda qırdıqları arzuların gerçəyə qovuşması üçün çalışırıq. Heç belə bir qarğış eşitmisiniz? Görüm səni yolsuz qalasan. Amma bu, qarğışların ən amansızıdır. Kör, kar, şikəst olsan yaşaya bilərsən, amma yolsuz yaşaya bilmərsən. İnsanlar müxtəlifdir. Milyardlarla insanın milyardlarla xüsusiyyəti vardır. Və hər birimizin dünyasında isə onlarla faciə var. Bu faciələrin ən dəhşətlisi adamın getməyə yeri olmayanda başlayır. Eyni ilə səni görüm yolsuz qalasan qarışında olduğu kimi. Bizim yollarımız uzundur, çox uzun. Biz indi keçilməyən, ot ələf basmış yollara üz tutmalıyıq. Doğma torpaqlardan didərgin düşən, həngerlərimizi yurt yerlərinə aparan yolların sükutunu bozmalıyıq. Həsrətdən, ayrılıqdan sinəsi paramparça olmuş yollarımıza qovuşmağın vaxtı çoxdan çatıb.